Gör ne güzel erşi tutup dem bugün. Yaddı bize güsse, keder, gem bugün. Sesle ginen sen ağanı hem bugün, hem de ki ayende denen. Ay maşallah. Doğdu vilayet güneşi aleme. Sağqı getir süz meyi can bademe. Kalbim onun adı ne de zemzeme. Ruhim olazinde denen. Adını çek. Et dilibin ezberi. Niye? Çünkü odur şiilerin rehberi. Allah özü medh edeyip heyderi. Sen de derey bende denen. Ay maşallah. Harda eşitsin o adın zikrini, hendele Allah'a yetir şükrini. Adı gelende ağanın fikrini, etme perakende denen. Ay maşallah. Ol elidir adı felekten uca. Ol elidir adı felekten uca, taatü tekvada melekten uca. Ay adı mümin. Gel ürekten uca, çok demirəm. Bir dəfə ömründə denen. Mən ki dedim bir dəfədir. Sən mənə qulaq asma, eybi yox. Mən ki dedim bir dəfədir, eybi yox. Sən onu zikr eylə mələkdən də çox. Ziddi Əliyə bu şuar olsun o. Oh. Şamun səhər gündə denen. Gəl yarışaq adını zikr etmədən. Vallahi o dil bəndinə dəyməz zədən. Cəhd elə dur zikridə öncərgədə, dur hamıdan öndə denən. İndi bir dənə ağır söz deyəcəyəm, daha indi özün bilərsən. Bu adı zikr etmədə göstər həvəz. Zəhmətin uqubada ki getməz əbəz. Üzr istəyirəm əhlifən qardaşlarımdan. Peygamber Aleyhisselam'ı buyurub ki, zikri Aliyun ibadet. Ali'nin adını zikrelemi ibadetdir. Yani öyle zikreli zikre Allah. Ne kadar ya Ali desin, ne kadar ya Allah demişsin. Daha kıyamet günü bu məqamın itmez elinden gelmez ki, bir şey verirler de yakın onu. Bu adı zikretmede göster həvəz. Zəhmətin uqbadakı getməz əbəz. Zikr elə ta qurtula candan nəfəs. Lap belə ölsən də denən. Yani, yani, yani. Ay dilvə qurban. Zikri Əli vəqti namazdan deyil. Namaz kimi vəqti yoxdur ki, azan gələ, deyəməsən, özü qübləyə deyəsən, ya Əli. Bütün günü beşərsən, edinə, ya Əli də. Zikri Əli vəqti namazdan deyil, ta ona vəqtində dil etsin meyil. Artsa da mal dövlətiviz ilbəil, müşkülə düşsən də denən. Yəni zaman ki, bağda o manqalınızı kebabı fırlasını, orada da Əli düşsün yadıva. Vərməşiz bunu yiyəndə də. Orada düşsə kebab da burada düşəcək yüzə yüz. Şi Əliyin ta yazılıb adıva. Əhsən ola fənnidə ustadıva. O varidin evi ki, səni bu dində Əlinin vilayətində bəsləyib. Şi Əliyün ta yazılıb aduva, əhsən ola fənnidə ustaduva. Səslə ki, mövla yetişə daduva, var olasan dində denən. Zikri Əli, zikrilərin tacıdır. Mənə bir dəfə iştibah tutdular ki, sən nə deyirsən? Allah'ı zikir eləmək ən böyük zikirlərdir. Sən əlini zikir eləmək. Dedim, bədbəx oldu bədbəx. Sən əlini tanıyırsan. Hələ əli tanımsan, sən Allah tanıyırsan. Sən hələ əlini zikir elə. Qardaşlar, bilirlər də bu Şəms Təbrizinin məsələsini bilirsiniz də. Eşitmişsiniz də. Də kifayətdir bu söz. Zikri Əli zikirlərin tacıdır. Zikri Əli müminin meyracıdır. Seyyid onun lütfünə möhtacıdır. Qalmıya daməndə denə. Sən. Bir neçə də dört həyat obru ya əlidən deyəcəm ta zəhmətim tamam ola. Səndə ginən ya Əli ya Mürtəza, bu deməkün ruhu va olsun qəza. O mədum tələb eləmir, ruhunda bir şey tələb eləmir, gərək yiyə bir şey.
Sen Ali demeyle onu doydur. Sende yine ya Ali ya Murtaza. Bu deme gün ruhuva olsun gaza. Ta sesüle ses vere heyren nisa. Alemi me'nada denen. Ya Ali! Ay sabır. Gelse eğer şaire hoş da diyer. Dikkat ele bir nece mətləb diyer. Baxma ərəb zikri mürəkkəb diyer. Bu əyini biraz boğaza vurar da. Sen onun ne işin var? Gelse eğer şaire hoş tab diyer. Dikkat ele. Bir nece mətləb diyer. Baxma ərəb zikri mürəkkəb diyer. Azəri sən sadə denen. Yani. Ay sabır. Zikri Ali ilə dilimi gör fəqət. Dillə de qəlbündə möhür vur fəqət. Qismət ola, get Nəcəfə, dur fəqət, mərqədi mövladə denə. Yarim! Qədimdə belə bir şey vardı, görürsən yağış yağmazdı, məhsul əldən gedərdi, məsələn, say olardı. Bir seyir, bir alim, bir ülamanı dəvət edərdilər, çıxardılar müsəllaya çölə. Ayaqyalın bir hündür yer tapardılar müsəlla. Orada istiqazə namazı qılardılar. Və Allah mütəal da yağışı yağdırardı məsələn. Ya hansısa bir hacəti dərəcəsinə yetirərdi. Və indi olmur bu məsələlər vardı. O qədər xumuslu bozbaşları yemişi, halva çörəyi yemişi də dilimizin qüvvəsi yoxdur. Allah mütəal Musa Peyğəmbərə də bir uzay yeri qərar verdi. Gəl buradan danış. Tur Sina. İndi ya Ali demək üçün də bir müsəlla lazımdır da, bir uca yer. Mən demirəm, çıx stolun üstünə, çıx minbərə denən ya Ali. Bir dənə müsəlla deyəcəm sənə, oradan əlini sallarsan. Kimdi yetən dağda o mövla kimi, nuru bu dünyada təzəlla kimi, əqlüvi et misli müsəlla kimi, dur o müsəllada denən. Bir ağadır hüsnünə valeh mələk. Hüsnünü mədh etməyə aşiq gərək. Ay üzünü görsə açar gül, çiçək, mömin. Kimdir o simada denə? Yalim! Sən. Mən bu sözü bir yer demişəm, bu burada dediyim. Hamı təsbihat xanım Fatımədə zəhran eləyir. Amma o təsbih ki, 100 dənə var, onun 2 dənə ara kəsməsi var da. Elə ki, ona çatsın, onu boş bırakırsan. Ama boş bırakma. Diyeceğim onun neyine. Onu boş bırakma. Ora çatanda ne demek lazım diyerem eliyersin inşallah bundan sonra ki xətər getirmez. Aslında biraz da fəzilətin artıra təsbihatını inşallah. Fəxr elə mövla kimi ustad ilə. Şiəsi ol din evin abad elə. Her namazında sen onu yad elə. Təsbihi zəhradə denə. O ki çatdın 34 dənə təkbiratı dedin, çatdın o bir dənə kəsiyə denən ya Ali. 33 həmd elədin, çatdın ona ya Ali. 33 Subhanallah denən ya Ali. İnşallah ki bir az da artırar onu, nəinki azaldır. Söyle Ali siz axı kimsən nəsən? Cəhd elə imanda ona bənzəsən. Ömrüdə bir gün ağova bənzəsən. Taat-ı təqvada denən yani. Hacət-ü vi seyyid o dildara yaz. Şah-ı Nəcəf Heydər-ü Kərrara yaz. Başdakı tək beyt-ü vi təkrara yaz. 12 misrada denən yani. Allah mütəal Ali deyən dillər zübal eləsin.